Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Yenə də təhsilə dairədə sizinlə bərabərik. Və adətən düşünürük ki, sizə uğurun sirrindən bəhs edək. Sizə gənclərə xüsusilə də gələcək həyatlarını qurmaq üçün, addımlamaq üçün uğurun sirləri çox vacibdir. Amma deyirik ki, uğurun sirri bilirsiniz nədədir? Nə edəcəyimi yox, necə edəcəyimi bilirəmsə, o zaman addımlamaq da mənə yüksəklərə doğru daha asan olacaq. Bax, bu baxımdan da biz sizə yardımcı olacaq və sizə düzgün təhsilin, seçim imkanı sizə bəxş edə biləcək məkanın əlbəttə ki, təqdimatını etmək istəyirik. Təqdimata bəlkə də belə ehtiyac yoxdur, çünki hər hansı bir təhsil mərkəzindən, hər hansı bir universitetdən danışırıqsa, artıq onlar öz adını tutmuş, uğur qazanmış məsələlərdən biridir ki, sizə də biz onları təqdim edərək əlbəttə ki, məsləhət görmüş oluruq. Əminim ki, tövsiyələrimizdən siz də yararlanacaqsınız, xüsusilə də dəyərli abituriyentlərimiz, şagirdlərimiz və onların valideynləri. Diqqətiniz bizdə olsun, çünki bu günləri bizim qonağımız, elə özümü də çox sevdiyim və eyni zamanda böyük rəğbət bəslədiyim, ola bilsin ki, bir müddətdən sonra elə özümün də təhsil ala biləcəyim bir məkan var ki, onu sizə yenidən bir daha təhsilə dairədə təqdim etmək istəyirəm. Bu günləri biz Anadolu Universitetindən danışırıq. Azərbaycanı tərk etmədən xarici universitetdə ali təhsil almaq istəyənlərə yaxşı fürsət. Siz də Türkiyənin Anadolu Dövlət Universitetində təqdim olunan 30-a yaxın ixtisas üzrə distant formada ali təhsil alın və beynəlxalq miqyaslı diploma sahib olmaqla uğurlu gələcəyə doğru addımlayın. Anadolu Dövlət Universitetinin Türkiyədən Avropa və Amerikaya dək milyonlarla tələbəsindən biri olmaq istəyirsinizsə, bizə müraciət edin. Əlaqə nömrələri 012-563-0909 070-892-0707. Və əlbəttə ki, əminəm ki, sizi də bizim dəyərli qonaqlarla təqdim edəcəm və tanış etmək istəyirəm ki, hər hansısa bir sualınız, ümid edirəm ki, yaranacaqsa, biz o sualları ən azı veriliş müddəti, efirdə olduğu müddət ərzində cavablandıra biləcəyik. Yox, hansısa bir sualınız açıqda qaldısa, cavabını efir ərzində tapa bilmədisə, o zaman müraciət edəcəyiniz məkanı bilirsiniz ki, Anadolu Universitetinə istənilən an müraciət edərək suallarınızı cavablandırmaq üçün peşəkar heyətimizin də əlbəttə tövsiyələrindən yararlana bilərsiniz. Qonaqlarımıza gəlincə isə nəzərinizə çatdırmaq istəyirəm ki, bugün bizimlə bərabər təhsil üzrə ekspert Dasın İlham Əhməd bizimlə bərabərdir. Xoş gəlib, səfa gətirmiş İlham bəy. Sizi yenə də studiyamızda görmək böyük bir sevincdir bizim üçün. Və eyni zamanda bizim Anadolu Universitetinin Azərbaycan proqramları üzrə nümayəndəsi Araz Hətəmzadə də bizimlə yenə də bərabərdir. Siz də xoş gəlmişsiniz Araz bəy. Həmişə sizinlə də əlbəttə söhbət etmək insana yalnız və yalnız zövq verir. Eyni zamanda da bu günlərdə dəyərli dinləyicilərimiz üçüncü bir qonağımız da var ki, o da Anadolu Universitetinin Azərbaycan proqramları üzrə məsləhətçisi Elbrus Xasıyev bizimlə bərabərdir. Düzmü dedim soyadınızı? Xasıyev. Və eyni zamanda da dəyərli dinləyicilərimiz Anadolu Universitetində bu günləri biz distant təhsildən danışacaq. Düzdür, mütəmadi olaraq təhsilə dair verilişində distant təhsilə bağlı sizə ətraflı məlumatları verməyə çalışmışıq, amma ola bilsin ki, bizi yenicə qoşulub izləyən izləyicilərimizdənsiniz ki, hələ məlumatınız yoxdur ki, distant təhsil nədir. O zaman əminəm ki, bununla bağlı İlham müəllim bizə yardımcı olacaq. Elə deyilmi İlham bəy? Buyurun. Bugün dünyada bir çox ölkələrdə smart cəmiyyət qurulub. Ona uyğun olaraq smart təhsil qurulur və bu da yüksək intellektual texnologiyalara əsaslanan bir təhsil sistemidir. Bu internetin həyatımıza bu qədər yaxına inkişaf elətdiyi bir zamanda təhsili internetsiz təsəvvür eləmək mümkün deyil və onun da təhsil sisteminə gətirdiyi ən böyük üstünlük distant təhsildir. Mən xatırlayıram, 10 il bundan əvvəl Bill Gates'in belə bir sözü var idi. Deyirdi ki, yaxın vaxtlarda universitetlər internetlə rəqabət apara bilməyəcək. Bugünlər həmin dövrdən gəlib çatıbdır. Bugünləri dünyanın ən məşhur universitetləri, hətta 100 il, 200 il yaşı olan, ənənələri olan universitetlər artıq onlayn təhsilə keçiblər. Ona görə ki, bugün artıq insanların məişəti dəyişibdir, dünyanın texnologiyası dəyişibdir, insanların zamanını qiymətləndirməyə bacarırlar və bütün bu amillər insanların öyrənməklə yanaşı, vaxta qənaət eləmək, daha çox məlumat əldə eləmək, müəyyən məsafələrə qət eləmək, vaxt itirməmək, bunun kimi anlayışlar distant təhsilin əhəmiyyətini artırır. Bugün məlumatlara görə haradasa 50 milyon insan dünyada distant ali təhsil alır. Və bu rəqəm getdikcə artır və statistika və futuroloqların verdiyi proqnoz belədir ki, yaxın vaxtlarda dünya universitetlərinin 80% distant formatda işləyəcəklər. Yəni, bu insanların tələbindən, təhsilin inkişafından, cəmiyyətin inkişafından doğan bir təbii ehtiyacdır. Bu, hansısa bir ölkənin
deyək ki, istəyinlə ya hansısa bir təbna, modna müəyyən olmuş bir məsələ deyil. Bu, yəni, dünyanın təbii inkişafının nəticəsidir. Necə ki, bu günlər hamı internetdən istifadə edir və bu normal bir halda niyə təhsildə bu istifadə olunmasın? O internetin serviz imkanları təhsili asanlaşdırmasın. Bu mənada əslində distant təhsili asan təhsildir. İnsanlara elə bir funksional imkanlar yaranır ki, onlar istədiyi vaxt, istədiyi yerdə, istədiyi qədər təhsil almaq imkanlarına malikdirlər. Artıq bu sərhədsiz təhsildir. Yəni, sən bir ölkədə yaşayıb, eyni zamanda 2-3 ölkədə təhsil ala bilərsən və onlardan da o təhsil proqramını sən elə formada qruplaşdıra bilərsən ki, bir universitetdən 4-5 modul, ikinci universitetdən başqa bir 4-5 modul və bu kreditləri toplayıb axırda o mövcud oxuduğun universitetdən hər hansı birinin və yaxud ikisinin diplomunu ala bilərsən. Yəni, belə bir simbioz fərdi təhsil trayektoriyası müəyyən eləmək mümkündür. Hansı ki, bunları ənənəvi universitetdə mümkün deyil eləmək. Və xüsusilə də o gözəl bir xüsusiyyəti var ki, sən işindən ayrılmamaq şərti ilə, hətta dünyanın hansı yerinə getsiniz, istirahətə də belə getdiniz, o zarafatça deyirik, dəftər kitablarımız yanımızda gedirik. Bəli. Müəllimlərimizlə bərabər gedirik, hansıyla ki, gün ərzində, həftə ərzində canlı yayıma qoşulub ən azı mühazirələri dinlənmək üçün şansımız yaranır, elə deyilmi? Bəli, bu həm də kütləvi təhsili təmin eləyir. Bugün bilirsiniz ki, elə ölkələr var ki, ali təhsil kütləvidir. Məsələn, mənim yadıma gəlir, 7-8 il bundan əvvəl Rusiya Federasiyasında qəbul planı universitetlərə orta məktəb məzunlarının sayı qədər idi. Yəni, faktiki olaraq hər bir məzun universitetə qəbul ola bilirdi. Yəni, qəbul planında o nəzərdə tutulmuşdur. Düzdür, son vaxtlar iqtisadi böhranlə bağlı Rusiya universitetlərində azalıb qəbul planları. Amma kütləvilik var idi. Digər ölkələrdə, Avropa ölkələrində də təhsilin kütləvi olması mühüm siyasi bir prioritet kimi qoyulub. Ona görə ki, dünya elə bir hala gəlib ki, texnologiyalar elə bir hala gəlib ki, ali təhsili olmayan insan bu texnologiyalardan səmərəli istifadə edə bilməz və yaxud da ki, yeni texnologiyalar yaranda çevik olaraq onları mənimsəyə bilməz. Ona görə bunlar artıq əmək bazarının, iş yerinin, biznesin verdiyi tələblərdir. Ona görə kütləvi təhsili təmin eləmək üçün isə ən gözəl vasitə distant təhsildir. Ona görə ki, burada tələbənin sayının artması universitetin büdcəsinə ziyan vurmur. Bunlar üçün əlavə auditoriya lazım deyil, bunlar üçün əlavə kitab nüsxələri lazım deyil, bunlar üçün əlavə professor, müəllim heyəti işə qəbul eləmək lazım deyil. Yəni, o təxminən həmişə mən belə bir müqayisə gətirdim. Kino ilə teatr müqayisəsi, ənənəvi təhsil ilə distant təhsil müqayisəsi kimidir. Yəni, film çəkiləndən sonra o filmə 1000 nəfər baxdı, ya milyon nəfər baxdı, o filmi çəkənlərin büdcəsinə təsir eləmir. Amma sən bunu teatrda göstərsən, səhnədə əsər və milyon nəfərə göstərsən, onda gələ hər kənddə sən bir akademik dram teatrı tikəsən. Amma distant təhsil də onun kimidir. Yəni, sən bunu yaradandan sonra bunu online, sən dünyanın hər yerində canlı verə bilərsən, ya bunu offline rejimində verə bilərsən. Yəni, bu əmək bazarından doğan kütləvi ali təhsil tələbidir. Məsələn, mən bu yaxında eşitdim dünən yoldaşlarla biz müzakirə elədik bunu da. Məsələn, Rusiya Federasiyasında hakim partiyalardan biri o partiya üzvləri üçün onlayn kurs təşkil edir. Yəni, partiya öz üzvlərinin intellekt səviyyəsini yüksəltməkdən ötəri müasir biliklərlə onları savadlandırmaqdan ötəri onlara belə onlayn kurslar təşkil edir ki, sabahlar seçkilərdə bunun namizədləri daha güclü olsun, sabahlar bələdiyyə seçkilərində, yerli özünü idarə etmə seçkilərində və yaxud da ki, partiyanın ilə sürdüyü hansısa bir kadrlar daim özlərində işləməyə bacarsınlar ki, bu tapışırılan sahənin öhdəsindən, işin öhdəsindən gəlir. Ən azı partiyanın özəyə də güclü olur, elə deyil mi? Bəli. Bax, bu yəni, çox... bu, hətta bunun siyasi partiyaları da bir öz müariflənməsində və cəmiyyətdə tövhəsində onlayn təhsildən istifadə edir. Və orada da yazıb, ilk növbədə partiya üzvləri, amma partiya rəğbət basılayan digər bir tərəf insanlar da həmən onlayn kurslardan pulsuz istifadə edə bilər. Yəni, çox belə baxanda rahatdır. Nəyə görə rahatdır? Yenə də vurguluyuruq ki, distant təhsil digər əyani və qiyabi təhsillər sırasında öndə gedən təhsillərdən biridir ki, siz iş deyə və yaxud da ki, elə əyani təhsil ala-ala istər Azərbaycanda yenidən ikinci bir təhsilinizi rahatlıqla Türkiyədə distant təhsillə ala bilərsiniz. Təsəvvür edirsiniz, universiteti bitirən zaman iki diplomunuz birdən olur. Biz əyani təhsil Azərbaycanda aldıq, hansısa bir universitetdə və eyni zamanda Türkiyə Universitetinin, Anadolu Universitetinin diplomunu alırsınız, əlbəttə sahəni yenidən özünüz
seçirsiniz. Amma əsas məqsəd onda qalır ki, hal-hazırda qeydiyyat prosesi, yəni qəbul prosesi davam edir, yoxsa yox. Bu haqda əminəm ki, Araz bəy, siz bizi məlumatlandırarsınız. Gecikmişik, yoxsa hələ də vaxt var? İlk öncə Firuzə xanım, mən istəyirəm bizi efir vasitəsindən izləyən tamaşaçılarımıza salamlayım və bizi bir daha studiyanıza dəvət etdiyinizə görə sizə öz minnətdarlığımı bildirim. Və sualınıza gələndə mən bir şad xəbər demək istəyirəm ki, yəqin ki, bizim abituriyentlərimizə, onların valideynlərinə də bu xəbər sevindirici olar ki, bizim qeydiyyat prosesimiz siz də bilirsiniz ki, avqust ayının sonuna qədər davam eləyəcəkdir. Lakin bütün İslam dünyasının, müsəlman dünyasının Qurban bayramı ilə əlaqədar, hansı ki, avqust ayının sonu, sentyabr ayının əvvəli biz onu qeyd etdik. Qardaş ölkə Türkiyədə də bu bayram 10 gün müddətində qeyd olunduğuna görə və qeyri-iş günü olduğuna görə və həmçinin Azərbaycanda müraciətlərin çoxluğunu nəzərə alaraq qeydiyyat prosesi uzadıldı və sentyabr ayının 15-nə qədər, yəni artıq çox sayılı günlər qalıb, çox az müddət qalıb, qeydiyyat prosesimiz uzanıb. Mən düşünürəm ki, bizim görürəm orada telefon nömrələrimiz indi efirdə gedəcək hər halda. Və həmən telefon nömrələrinə əlaqə saxlayaraq saat 9-dan axşam saat 6-ya qədər bizim iş saatlarımızdır. Qeydiyyat prosesi haqqında, sənədlər haqqında, bölümlərimiz haqqında ətraflı məlumat ala bilərlər. Təbii ki, mən universitet haqqında müəyyən qədər yenə də məlumat verəcəm. Daha sonra mən düşünürəm bizim məsləhətçimiz Elbrus müəllim bölümlər haqqında abituriyentlərimizə də maraqlı olacaq ətraflı məlumat verər. Və qeyd edim ki, yəni Anadolu Universiteti bilirik ki, bir dünya universitetidir artıq. Çünki Anadolu Universiteti sırf distans təhsil sayəsində artıq 35 ildən çox böyük bir təcrübəyə malikdir. Yəni universitet, bugün təbii ki, biz universitetin haqqında burada saatlarla danışmaq olar, universitetin üstünlükləri haqqında. Lakin daha çox mən bugün yenə də universitetin Azərbaycan proqramları haqqında məlumat verəcəm. Və bilirsiniz ki, bu Azərbaycan proqramları olaraq Anadolu Universiteti 2009-cu ildən Azərbaycanda tərəfdaş qurumla bərabər bu layihə yürüdülür. Və biz o zaman başlayanda bu projəyə bizim 6-ya yaxın bölümümüz var idi. Daha sonraki illərdə, növbəti illərdə bizim bölüm saylarımız 12 bölümə qədər yüksəldildi. Və hal-hazırda biz, mən düşünürəm, bunu öncəki proqramlarımızda da qeyd etmişdik ki, bu il bizim 30-a yaxın artıq ixtisas bölüm üzrə Anadolu Universitetində təhsil almaq olar. Və mən inşallah düşünürəm ki, növbəti tədris illərində bu bölüm saylarımızı biz daha da çox çoxaldacağıq. Və mən həmçinin bunu da qeyd etmək istəyirəm ki, yəni müraciətlər çox olur. Bilirsiniz, bu bölümlər sub-bakalavr və bakalavr pilləsi üzrədir. Yəni 2 illik bölümlərimiz də mövcuddur, 4 illik bölümlər də var. Amma hər zaman bizə əvvəlki illərdə də bu ildə çox sayda magistr təhsili, yüksək lisansla bağlı müraciətlər daxil olurdu. Və həmən müraciətləri nəzərə alaraq inşallah düşünürük ki, artıq yeni tədris ilindən, daha doğrusu yanvar ayından, ocaq ayından biz artıq magistr pilləsi üzrə də distant olaraq öz ölkəmizi tərk etmədən Türkiyənin dövlət universiteti olan Anadolu Universitetində artıq insanlarımız oxuma şansı əldə eləyəcəklər. Bu da bir sevindirici bir haldır. Və həmçinin Firuzə xanım, mən qeyd etmək istəyirəm ki, bilirsiniz ki, Anadolu Universitetinin sayəsində təhsil almaq hər kəs üçün əlçatandır. Yəni Anadolu Universiteti təhsil verə bilməsi üçün bütün insanlarımızı düşünür, bütün kütləni düşünür. Və həmçinin Anadolu Universitetində e-sertifika proqramları deyilən bir proqramlar mövcuddur ki, bu proqramlar 2-3 ay ərzində belə deyək, burada təhsil alır insanlarımız və burada 100-ə yaxın təqribən ixtisas peşə üzrə təhsil almaq mümkündür. Təbii ki, mən bölümlərin hamısını sadalamayacağım, amma deyim ki, məsələn, burada uşaq baxımı var, dayəlik var, hətta yaşlı insanların baxımı var, həmşirəlik, tibb bacısı kimi. Hətta futbol hakiminə qədər burada oxuyub, 2-3 ay oxuyub sertifikat almaq olur və təbii ki, daha sonra bu sertifikatla gedib müəyyən bir yerlərdə işlə təmin olunmaq mümkün olur. Yəni, inşallah biz də bu müraciətləri nəzərə alaraq qeyd etdiyim kimi yeni tədris ilindən bu proqramların da Azərbaycandan artıq açılması gözlənilir. Yəni, mən bu haqda çox məlumat verməyəcəm. Qeyd etdiyim kimi yenə də telefon nömrələrimiz hər halda ekranlarda görünür. Həmən nömrələrlə əlaqə saxlayıb
həm bakalavr, həm magistr pilləsi üzrə, həmçinin qeyd etdiyim e-sertifika proqramları üzrə ətraflı məlumat ala bilərlər. Və dəyərli dinləyicilərimiz, bir daha nəzərinizə çatdıracağam ki, qeydiyyat prosesimiz, yəni qəbul prosesimiz sentyabr ayının 15-inə qədər keçərlidir. Ona görə də 15-inə qədər sayılı günlər qaldığı üçün düşünürəm ki, bir balaca tələsməyə dəyər. Əgər hələ də seçim etməmişsiniz, düşünürsünüz ki, hansı təhsil mərkəzini seçim, ümumiyyətlə evladımı və yaxud da ki, özünüzün, yəni yaş məhdudiyyəti yoxdur. 2-ci, 3-cü, 4-cü təhsil üzrə də siz müraciətlərinizi edə bilərsiniz. Oxumaq heç vaxt gec deyil. Nə qədər çox oxuyursunuzsa, bu yalnız sizin üçün və eyni zamanda əlbəttə evladlarınız üçün gərəklidir. Ona görə sentyabr ayının 15-inə qədər vaxtımız məhdud olduğu üçün elə müraciətlərinizi günü bugündən etməyinizi sizə tövsiyə edirik. Amma deyəcəksiniz ki, etdik, yaxşı seçim etdik, amma bunu biz Azərbaycanda xüsusilə də hansı bölmələr üzrə edə bilərik? Hansı fakültələr üzrə bizim ixtisas seçimi ola bilər bizdə? O zaman əminəm ki, bu sualımızda bizim Elbrus bəy cavablandıracaq. Bu baxımdan bizə yardımcı olacaq, elə deyilmi Elbrus bəy? Təşəkkür edirəm. Deməli, bizə müraciət edən abituriyentlərlə biz söhbət edirik, həm fərdi olaraq söhbət edirik, həm qrup şəklində söhbət edirik. Məlum olur ki, hələ bəzən abituriyentlər ixtisas seçimində nəyə diqqət eləmək lazım olduğunu ya bilmirlər və yaxud ya da biraz yanlış bilirlər. Biz o zaman onlara məsləhət verəndə əsas iki məqama diqqət eləmək lazımdır ki, birincisi, ixtisas seçilərkən əmək bazarının tələbi nəzərə alınmalıdır. Yəni, hansı ixtisaslara tələbat bugün çoxdur. Və ikinci, yəni bunun qədər önəmli olan ikinci bir məsələ odur ki, həmin abituriyentlər bu ixtisaslarda oxuyanda, yəni qabiliyyətləri, onların səviyyəsi, istəkləri o ixtisası oxumağa yetir, yoxsa yetmir. Bu iki məsələni biz balanslaşdıra biliriksə, və çox vaxtı da biz abituriyentlərlə söhbətdə məlum olur ki, bəzilərinin bizim yeni ixtisaslardan xəbəri yoxdur, çünki qeyd elədilər, bu ildən bizim yeni ixtisaslarımız açılıbdır. Ya ixtisaslardan xəbərləri yoxdur, ya ixtisaslardan xəbərləri var, tədris necə olacaq, oxuyub nəticədə hansı sahədə işləyə bilərlər, bu sahədən xəbərləri yoxdur. Onu da qeyd edeyim ki, bizim internet saytımızda bu barədə bütün bölümlərin bakalavr səviyyəsində dərs hansı sahədə işləyə bilərlər, tədris necə olacaq, bitirəndən sonra əsas məsələ bu abituriyentlər gələndə işlə maraqlanırlar ki, biz bitirəndən sonra harada işləyə bilərik. O məsələləri biz yazıb saytda yerləşdirmişik, oradan daha da bütün bölümlər haqqında məlumat ala bilərlər. İkincisi, bizdə bu ildən yeni bölümlərimiz açılıbdır. Əvvəl bizdə, məsələn, iqtisadiyyat ağırlıqlı idi bölümlər. Amma bu ildən biz bu imkanı daha da genişləndirmişik, yəni abituriyentlərə, müraciət edən abituriyentlərə. Humanitar sahə ilə bağlı bölümlərimiz açılıbdır, hansı ki, türk dilidir, tarixdir, fəlsəfədir, sosiologiyadır. Bu bölümlərdə oxumaq istəyənlər müraciət edə bilərlər. Sonra informasiya texnologiyaları əsas bugün dövrün tələbidir. Demək olar ki, bütün indi abituriyentləri bizə müraciət edənlərin böyük əksəriyyəti orada oxumaq istəyirlər. Hətta paralel təhsil almaq istəyənlər də artıq müraciət ediblər. Bu bölümümüz də bu ildən açılıbdır. Bu həm bakalavr səviyyəsində var bizdə 4 illik, həm də subbakalavr səviyyəsində web dizayn və kodlama. Subbakalavr səviyyəsində bir də bakalavr səviyyəsində. Yəni hər ikisində təhsil alıb diplom ala bilərlər. Bundan başqa biz tələbə abituriyentlərimizlə söhbət edəndə bəzən olur ki, abituriyentlər hansı ixtisasla, məsələn, bizə müraciət edənlərin bu ildən o sayları daha da artıbdır. Bunlar təhsillərini xaricdə davam etdirmək istəyirlər. O baxımdan yenə də bizim bütün dünyada tələb olunan ixtisaslarımız var və bunlar bakalavr səviyyəsini bitirdikdən sonra xaricdə çox rahat gedib magistratura səviyyəsində təhsillərini davam etdirə bilərlər. Hətta orada karyera da qura bilərlər. Yəni bu məsələlərlə bağlı biz tələbələrə tövsiyələr veririk. Bir də burada əsas bir məsələ var. Deməli, bu bəzən söhbət əsnasında bizim abituriyentlərlə də, valideynlərlə də belə bir, belə deyək, yanlış təsəvvürlə qarşılaşırıq ki, bunlar ən çox müraciət edəndə belə bir şeylə deyirlər ki, məsələn, biz tutaq ki, bu ixtisası bitirdik. Konkret olaraq bu ixtisasda harada işləmək olar? Mən onu qeyd edeyim ki, bugünkü dövrdə təhsil
qloballaşdığı kimi, əmək bazarı da, yəni bu informasiya texnologiyalarının verdiyi imkandan imkan verib ki, bu əmək bazarı da qloballaşsın və bəzi ixtisasları çıxmaq şərti ilə konkret olaraq, yəni diplomda yazılan ixtisasla vacib deyil ki, ancaq o ixtisas üzərində işləyə bilərsiniz. Və bugünkü təhsil də onun üzərində qurulub ki, o qeyd etdiyim kimi, bəzi məsələn tibb təhsilidir, bəzi mühəndisliyi növlərdir, bunlar konkretdir. Amma bundan başqa ixtisaslar da. Müəllimlikdir. Hə, o da, o hətta onu da indi dəyişirlər. Məsələn, bir müəllim ixtisas oxuyan oxuyur, sonra gedir müəyyən bir kursu keçir, artıb sahəsini dəyişib başqa sahədə də işləyə bilir. Yəni, indi təhsil vermək konkret o sadaladığım ixtisaslardan kənar ona ixtisas öyrətməkdən daha çox düşünməyi öyrətmək lazımdır. Tərəfdə. Məntiqi öyrədirlər. Bəli, yəni bir adam, məsələn mən həmişə bunlara misal çəkirəm ki, əgər bir adam düşünə bilirsə, bunu hansı sahəyə qoysaz düşünəcək. Çünki bunun o düşünmə qabiliyyəti var. Və yox, öyrənməyə rahatdırsa, o zaman hansı sahəyə düşdü, istər-istəməz o barədə həmin dəqiqə məlumatı əldə edəcək. Bəli. Yəni, o vacib olan o deyil sizə öyrədilən ixtisasın biliklərini əzbərləyib yadda saxlamaq. Vacib olan odur ki, sizə təqdim olan informasiya üzərində əməliyyat aparıb nəticə çıxartmaq. Əsas məsələ odur və bu baxımdan da Anadolu Universitetinin həm tədris vəsaitləri, bizim o hər ixtisasa aid, fənlərə aid kitablar da göndərilər. Məsələn, onu da təqdim edirik. Ən yeni informasiyalar orada yer alır. Yəni, yeni elm hər dəfə, hər ay, hər il, hər yenilənir. Oradakı informasiyalar da yeni informasiyalardır, kitablar da yeni nəşirdir. Yəni, bütün bunları nəzərə alaraq həm təhsildə, həm diplom alandan sonra iş tapmaqda heç bir problemlər yaşamırlar. Ona görə dəyərli dinləyicilərimiz niyə də deyir ki, özünüzə əziyyət verəsiniz? Əgər Anadolu Universiteti sizin üçün bütün bu şansları yaradıb, xüsusilə də nəzərə alsaq ki, bizdə distant təhsil hal-hazırdır. Bəlkə də deyərdim ki, 21-ci əsrin təhsilidir, elə deyilmi? Yəni, gündəmdə olan təhsillərdən biridir siz, əziyyət çəkmədən, işinizdən ayrılmadan, evladlarınıza qayğınızı belə deyək də, əsirgəmədən həm oxuyursunuz, həm də əlbəttə ki, diplom əldə etmiş olursunuz və istədiyiniz işi də vaxtında görüb həyata keçirə bilirsiniz. Hətta eyni anda siz bir neçə universitetdə təkcə, əlbəttə ki, Azərbaycanda yox, Türkiyədə yox, xaricdə də belə oxuya bilərsiniz ki, bu imkanı sizə bizim dəyərli dostumuz Anadolu Universiteti bəxş edir. Ona görə də bir balaca deyirəm, tələsməyə dəyər, çünki sentyabr ayının 15-inə kimi qəbul qeydiyyatdan keçmək üçün şansınız var. Əminəm ki, bax, bunu da əlinizdən verməyəcəksiniz bu şansı. Çünki şans insan üçün qapını bir dəfə döyür, o qapını isə açan zaman o şansı dəyərləndirmək lazımdır ki, biz də təhsilə dair olaraq sizə bu şansı Anadolu Universitetinin köməkliyi ilə veririk. Elə deyirəm ki, növbədə bir çarxımız var Anadolu Universiteti ilə bağlı, onu bir daha izləsək pis olmaz. Azərbaycanı tərk etmədən xarici universitetdə ali təhsil almaq istəyənlərə yaxşı fürsət. Siz də Türkiyənin Anadolu Dövlət Universitetində təqdim olunan 30-a yaxın ixtisas üzrə distant formada ali təhsil alın və beynəlxalq miqyaslı diploma sahib olmaqla uğurlu gələcəyə doğru addımlayın. Anadolu Dövlət Universitetinin Türkiyədən Avropa və Amerikaya dək milyonlarla tələbəsindən biri olmaq istəyirsinizsə, bizə müraciət edin. Əlaqə nömrələri 012-563-0909 070-892-0707. Hətta dəyərli dinləyicilərim, sizə bu məqamı da xatırlatmaq istəyirəm ki, distant təhsilin köməkliyi ilə siz, əgər təhsil müddəti 4 ildirsə, siz onu daha rahat 2 ilə də bitirə bilərik. Elə deyilmi, İlhan bəy? İmtahanları verməklə, yəni özümüz seçimimizi etməklə bu müddət bizim üçün bir balaca da qısalır. 2 ilə biraz praktik olaraq çətindir, amma 3 ilə belə hallar çox olubdur. Yəni, o əlavə kreditlər tələbə götürməlidir. Və oxuduğu müddət ərzində 20-30% əlavə kreditlər yığa bilərsə, 3 ilin ərzində 4 illik proqramı mənimsəyə bilər. Amma ümumiyyətlə isə çox ölkələrdə eksternat təhsil haqqında qanun var. Bizim ölkədə də var təhsil qanununda. Yəni, əgər tələbə dövlət imtihanı verməyə hazırdırsa, o, ola bilər məktəbi 10 il əvvəl bitirib. Və bayaq söylədiyimiz kimi distant müəyyən modullar öyrənib. Nə vaxtsa gəlirdi, mən eksternat yolundan filan ixtisas üzrə dövlət imtihanı verib və diplom almaq istəyirəm. Onu o şərait yaradılır və o imtihanı verir. Əslində belə baxanda pis deyil, çünki sizin tələbələr də bunun bariz nümunəsi olduq. Mənim digər efirlərimdə də gələn zaman bunu nümayiş etdirmişdik. Ona görə də əminəm ki, bax, siz də bu şansı dəyərləndirəcəksiniz. Anadolu Universitetindən hal-hazırda qəbul və qeydiyyatdan keçirmə prosesi yalnız və yalnız sentyabr ayının 15-inə qədər uzadıldı. Bayramlarımızla əlbəttə bizim müsəlman dünyasında olan Qurban bayramı ilə əlaqədar olaraq odur ki, şansı dəyərləndirin. Bugünlük bu qədər deyirik. Növbəti təhsilə dairələrdə görüşərik.